Azərbaycan Xarici İşlər Nazirliyi Fransa Senatının 15 noyabr qətnaməsini yalan və iftira üzərində qurulmuş sənəd adlandırıb. Fransa Senatının Azərbaycana qarşı sanksiyaları nəzərdə tutan qətnaməsində Azərbaycandan Ermənistan ərazisindən və Laçın dəhlizindən çəkilməsi, Ermənistanın suverenliyi və ərazi bütövlüyünə hörmət edilməsi, həmçinin bütün erməni hərbi əsirlərin qaytarılması tələbi qoyulub. Rusiya prezidenti Vladimir Putin bu ölkənin silahlı qüvvələrində xarici vətəndaşların xidmət keçməsi qaydası haqqında fərman imzalayıb. Yeni qaydaya əsasən xarici vətəndaşlığı olan Rusiya vətəndaşları da Rusiya silahlı qüvvələrində hərbi xidmətə çağırılacaq. İndiyə qədər ancaq Rusiya vətəndaşı olan şəxslər bu ölkədə hərbi xidmətə çağırılırdı. İranda nümayişlərdə həbs olunmuş daha bir etirazçıya qarşı ölüm hökmü çıxarılıb. Həmin şəxs sentyabrda Məhsə Əmininin ölümündən sonra başlamış etirazlarda saxlanılıb. Məlumata görə İnqilab Məhkəməsi küçələrdə əhalini soyuq silahla terrorizə edən, bir vətəndaşın motosiklini yandıran, digərinə bıçaqla hücum edən bir təqsirləndirilənə ölüm hökmü çıxarıb.